Tavşan ve Tısbağanın Nağılı. Biri var idi, biri yox idi. Bir lovğa dovşan var idi. Bu dovşan hamıdan bərk qaçmağına görə fəxr eləyir, tısbağanısa ləng olmasına görə lağa qoyurdu. Bir gün dovşanın bu hərəkətindən qəzəblənən tısbağa ona dedi: "Nə özünü öyürsən? Onsuz da hamı bilir ki, sən bərk qaçırsan. Lakin sən də udmaq olar." Dovşan gülərək cavab verdi: "Yaxşı odusun, ax, kim mən oda bilər? Mən odan tapılmaz. Mən çox bərk qaçıram. İstəyirsən yarışaq?" Dovşan lovğalığından təngə gələn tısbağa onunla yarışmağa razı oldu. Onlar qaçacaqları məsafəni təyin etdilər. Səhər tezdən hamı yarış meydanına gəldi. Dovşan yuxulu halda əsnəyə-əsnəyə, ləng tısbağasa ayağını sürüyə-sürüyə gəlib çıxdı. Tısbağanın ləng olmasını görən dovşan ayaqüstü biraz mürgüləmək qərarına gəldi və dedi: "Sən get, mən biraz yatım, sonra bir göz qırpımda gəlib sənə çataram." Dovşan bunu deyib yatdı. Biraz keçmiş oyanıb yuxulu gözləri ilə tısbağanı axtardı. Tısbağa çox az məsafə qət etmişdi. İşi belə görən dovşan rahat nəfəs aldı. Qərara gəldi ki, səhər yeməyində yesin. Bunun üçün yaxınlıqdakı tarlaya kələm yeməyə getdi. Ağır yemək və isti günəş dovşana biraz da yuxu gətirdi. Dovşan qərarı aldı ki, biraz da mürgüləsin. O öz qələbəsinə düşünərək gülə-gülə yenə yuxuya gedib xoruldamağa başladı. Artıq günəş üfüqə doğru hərəkət etməyə başlamışdı. Sübh tezdən yorulmadan qələbəyə doğru hərəkət edən tısbağanın son nöqtəyə çatmasına lap az qalmışdı. Bu vaxt dovşan qəfil yuxudan oyandı. O tısbağanın son nöqtəyə çatdığını görərək sürətlə irəli atıldı və çətin nəfəs ala-ala qaçmağa başladı. Az qala dovşan tısbağaya çatmışdı, lakin onun axırıncı cəhdi əhəmiyyətsiz oldu. Tısbağa artıq onu son xətti gözləyirdi. Yazıq dovşan yorğun və ruhdan düşmüş halda ona baxıb gülən tısbağanın qarşısında halsız vəziyyətdə yerə yıxıldı. "Asta get, usta get" deyərək tısbağa ona rişxənd elədi.